Salam. Bu gün 26 fevral 11-ci siniflər üçün keçirilmiş güvən sınaqdanə baxacağıq. Başlayaq. Bu arada videonu bəyənsəz, like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın. Bunu əvvəlcədən qeyd etdim. Başlayaq sınağımıza. Bir saniyə. Bir də böyüdüm, gözüm çox yaxşı görür. Yaxşı. 7-yə baxaq. Definitionlar soruşur bizdən. Greedy xəssiz, unreliable, inanamaz. Bir də please, xoş məmnun. Happy or satisfied. Xoşbəxt ya da məmnun. Buna deyir please. 3-ü olursunuz da A variantı. 3-ə A variantı olan, onda A, D, B gətdi. Sonra wanting a lot more food, money, etc. deməyəndə unit. Ehtiyacın olandan daha fazla, daha yəni daha çox yemək, pul və s. istəmək. Yəni nə xəssisdir bu? 1B variantı olacaq. 1B 2C 3A olmuş olur. C-də A, 2-də C. Not able to be trusted or believed. Deyir, inanılması mümkün olmayan, inanılmayan, güvənilməyən. Yəni nə, unreliable. 8-də possessive case yəni çağırış soruşur. The course is changed. It's less. Birinci baxırıq. Cümlədə mübdədə, ə, müstəqil xəbərim yoxdur apostrof estdən sonra idli fel gəlsə bu hazrı yelçal deyil 17 onda b n c n rahat şəkildə çıxar. Sonra 2-də cümlədə müstəqil xəbərim var surprise təəccübləndirmək feili. Apostrof estdən sonra ingli fel gəlirsə bu gerund yelçalm, yəni düz sayılmış olur. 3-cü müstəqil xəbərim var. Henry-nin gedişi bizi təəccübləndirdi. 2 düzdür. 3-də I spent some holiday at my granny's Demişdikcə ismin qarşısında əgər əd sözüncüsü varsa, xüsusilə də qohumluq bildirən sözlərdə burada apostrofe sdən sonra ismin cəmlənməsi düz sayılır. Çünki cildə mənasını if ifadə edir. Yəni nənəm cildə. Dərirəm ki, mən ya tətilimi nənəm cildə keçirdim. Yəni üst düzdür. 4-cü səhifə 2. Today əsla e, cəmlənməz. Cəmlənməyən sözlərdən e. Today, yesterday, tomorrow cəmlənməz. Yalnız apostrofe ilə yazılır. Buna görə cavab olur D variantı. 9-cu sualımıza baxaq. At the age of 18 demişdikcə, əgər yaş müəyyəndirsə, mütləq Z işlənəcək. A variantını, E variantını çıxıram. 3-cü tərəfdə də mütləq boşluq olacaq, çünki Bakı nədir? Şəhər adları boşluqla işlənir. Onda B-ni çıxıram. Sonra he entered the university. Universitet sözü Z artıqın işlənən sözlərdəndir. Yəni C-ni götürməyəcəm təbii ki. D variantını götürmüş olacam. Davam edirəm 10-cu sualımıza. If you must study harder to achieve. Yaxşı a everyone of everyone everybody every bunlardan sonra of gəlmir everybody everyone törəmədir everydən sonra da ümumi olaraq of işlətmir qaldıq onda digərlərinin arasında ya ad ya yedə goal deməli məqsəd özündən sonra isim tələb edən əvəzlik onda lazımdır yəni nə sifət əvəzliyi bu da yurdur as obyektal da obyektal isimlə işləmir e variantı düzdür everyone ayrı yazılanda bilirsiniz ki of ilə işlənə bilər 11-ci suamıza baxırıq. Maşından sonra müqayisə dərəcəsi işlənir. Sovis üstünlükdür, slow adi dərəcədir, more slowly qaldı, most üstünlükdür. More, er, içində olmaz, c də səhvdir. D variantı avtomatik olur, düz qalmış olur. Speak danışmaq feldir, zərfi müqayisə sıfatıdır. Can you speak much more slowly, please? Zəhmət olmasa biraz daha yavaş danışa bilərsən? I don't understand you. Səni başa düşə bilmirəm. 12-ci sualımıza baxaq. My grandfather's proud is to be proud of ifadəsidir. Diqqətli saxlayın, həmişə of ilə işlər. Başqa bir şeyə baxmaq lazım deyil. Cavab B. 13-ə baxırıq. Tense forms, yəni zaman uzlaşmasıdır. Əsün əs bağlayıcısı vardır. Bağlayıcının son hər bitən tərəf cəldə zamanda olmaz demişik. B variantını rahatca çıxaram. Sonra deyirəm ki, cəlin elə variantının uzlaşmaya baxaq ondu comes inçi girməyə zaman will begin gəcmiş girməyə zaman uzlaşır. A düzdür. B-də kem keçmişdi, has begun inçi bitmiş. Keçmiş girməyə zaman inçi bitmişlə uzlaşmaz. Yəni əsüniz bağladıcı ilə uzlaşmaz. Comes inçi girməyə zaman would begin keçmişdən yerə gələcək, uzlaşmır bunlar. Was keçmiş e, davamədici zaman had begun, pardon, had begun ə, Bu da imçi bitmiş zamandır, çetmiş bitmiş zamandır. Çetmiş davmedici zaman çetmiş bitmişinə uzlaşmadığı üçün yenini də götürə bilmirəm. A, cavabımız ocaq A variantı. Deyirəm ki, levits yılan kimi bizim eydlastımız başlayacaq. 14-cü suamıza baxaq. Children cəmdədir. Cəm isim həzlə işlənməz. Needs to demirəm, çünki cəm isim cəm xəbərləşdirilər. Need, ol need olmalı idi, needs yox. Haven't to deyə bir şey yoxdur. Öz-özün inkar düzəldəmir. Don't have to su çatışmır deyəsəfdir. E variant, C variantı avtomatik olaraq düz qalmış olur. Davam eləyək növbəti hissədə. Birsaniyə. 15-ci suamızda passive voice məsələ növ. No. She sent the address She ilə başlamaz. Məlumdur məsəl mübtədaları eyni olmaz. Zaten başlamayıb. Sen keçmiş gərimən zamanıdır. Məhsulu was verb plus participle ilə düzəlir. A-da has verib səhvdir. B-də to be informası yoxdur, də səhvdir. C qaldı. D variantda wasn't been, was been də bir şey yoxdur, həm də üstəki cümləm in chartda deyil, mənim chartda verib. Isn't verən mərim was lazım idi. Cavab C bitdi. 16-cı sualımızda when-dən sonra çömək fel gəlməyibdi. She ə, əvəzlik cavabı də səhvdir. Y variantında da əvəzlik cavab D səhvdir. Qaldıq digərlərinin arasında. Sual cümləsində has işlənmir. Has to olmur, have to olur yalnız. C variantında has to-nun sual-inkar özü ilə düzəlməz. Demişdik, has-dən sonra p-i formasında fel gəlməyibsə özü-özün sorunu düzəldəmir. To da birincil participle formasında olan bir şey deyil, söz önüdür. Demək, sual-inkar dozla düzələcəyimiz, cavab B. When do you have to leave the city? O, o şəhəri nə vaxt tərk etməlidir? burdur 17-ci sualımızda my parents have never scolded me tam qısa cavabını düzəldirik. Cümləm inkar cümləsidir, nevə var. İnkar cümləsinin qısa cavabı so ilə düzəlməz. İnkar cümləsində to işlənməz. Sonra ıı, qaldıq digərlərinin arasında. Heç nəyə baxmadan deyirəm ki, E variantı səhvdir. A izdə çünki inkar cümləsində işlənələr. Amma E variantı inkarda deyil axı. Götürmürəm. Qaldım onda A və D-nin arasında have scolded. İndi bitmiş zamanda həvldən sonra perfect formasında fəil olacaq. Onda öz-özün sual üçar gözəldir. Yəni have ilə düzələr, did ilə yox, cavab olur A variantı. 18-də I trust him. He never tells a lie. Yaxşı, mən ona inanıram. So olsa, o z so, odurlar. Onda A və Y-ni çıxıram. Qaldıq digərlərinin arasında tərcüməyə baxacam. Because he never tells a lie. Mən ona inanıram, mən ona güvənirəm, çünki o heç yalan danışmır. Sonra 19-cu sualımıza baxırıq. Of nədir? Söz önüdür. Söz önündən sonra gerund dişlər, yəni Anglicifer establishing. Bitti. Sonra 20-ci sualımıza baxırıq. Uh, expect to ilə məsdərlə işlənir. To ilə məsdərlərdə e variantı increase. 21-ci sualımız tam görünmür. Aha, indi göründü. The number ofdan sonra cəm isim tək xəbər işlənir. Shops cəm isim, amma decrease tək xəbər deyil, axı decreases olmalı idi bir səhvdir. The results of uh, your young scientist experiments demişdik ki, isim Sözönü isim verilibsə, biz birinci ismə baxırıq. Result cəmdədir, cəm xəbər işlənəcək. Word də cəm xəbərdir, onun da 2 düzdür. Üstdə en number-dan sonra cəm isim, cəm xəbər gəlir. Hər şey yerində, 3 düzdür. Men-dən sonra cəm isim, sözönü isim captı. Yenə yəni, sözöndən əvvəlcə birə baxırıq. Birinci ismə Articles cəmdədir, cəm xəbərlə işlənməlidir. Amma has təch xəbərdir. 4-üncü sıra pulmuş olur. 2, 3 cavab olur A variantı. Makeup sentence bölməsindən də nə işə də bilərəm. Good friends correct one another's mistake. Yəni 4 2 sonra 5 3 1. C variantı düzgün variantımız olmuş olur. Deyirəm ki, yaxşı dostlar bir-birlərinin səhvlərini düzəldirlər. Yadda saxlayın ki, one another məsələn, yəni halda olan bir şey görmüşəmsə, onun sonunu saxlamayın. Cüz olmaz əgər isim veribsə. Təbii ki, isimlə işlənəcək bu da qrammer suallarımız reading suallarını ayrıca hazırlayacam çünki 10 və 11-ci siniflər də eyni olur içində bir arada ola